Salam, değerli Azərbaycanlılar, hər birinizi salamlayıram. Sizinlə mən siyasi blogger Orxan Ağayevdir. İstəyirəm təcili bir xəbəri sizin nəzərinizə çatdırıb. Ramiz Mehdi bu günləri polis idarəsinə aparılıb, o cümlədən də Siyavuş Novruzov. Bilirsiniz ki, Ramiz Mehdi Novxanada, bağ evində öz nəvəsi üçün toy eləmişdi. Və bu günləri də həmən o toyun əzabını çəkirlər. Amma mən bu şoya inanmıram, çünki bu ilham şoudur. Yəni burada heç bir həqiqətlər uyğun deyil. 400 manat cərimə ediblər və başını tumarlayıblar və salam. Bu Ramiz Mehdiyevdir. Ramiz Mehdiye bilirsiniz ki, Heydər Əliyevin yanında və inandığı insanlardan biri olub. Və heç vaxtda Ramiz Mehdiyevə heç nə olası deyil. Əsli kökü erməni olan, həyat yoldaşı erməni olan, Azərbaycanın milyonlarını talan edən, Rusiyanın adamı olan bir günləri əgər azadlıqdadırsa, onu pandemiyaya görə həbs edirlərsə, daha buradan nə demək olar? Həbs eləmirlər, yəni ki, polis idarəsinə çağırırlar 400 manat cərimə. 400 manat nədir Ramiz Mehdiyev üçün? Ramiz Mehdiyev ölkənin o boyda sərvətini talan edib. O boyda Ruslara Azərbaycan neftini verib, qazını verib. Bu cinayətləri açın ya ortaya. Yalandan pandemiya ilə onu aparıb millətə şov göstərməyin. Əziz Azərbaycanlılar, bunlar xaindir. İlham Əliyev dəyişməsə, bu xainlər heç bir cəzalarına çatmayacaqlar.